baş sponsorlar: Predo Uşak Bezleri, Walmart Süpermarketleri, Berk Glukoza. Sponsor: Şahtar Guba, Truskavets takdim edir. Kes ay Nazlı, kes. Gördün Nazlı. Ha, sen benim evimi yıkatsan, evimi yıkatsan beni. Sal Şirzadı küsələrə, sal. Sal Şirzadı küsələrə. Başladı yenə ay Şirzadı, yaxşı da. Ne deyir ya kimi? Aa, her şeyi böyüdür sənə rəhmətli anam kimi. Ne baba, beni öldürür. Böyüdürəm, ha? Böyüdürəm mən. Ay Nazlı. Ha, kardeşlerin sənə qurban olsun. Həkim gözün içə dedi ki, sənin qanın azalıb. Ve qanın, sənə qan lazımdır. Qan, qan. Yıxdın Şirzadın evini. Yıxdın Şirzadın evini. Yaxşı da Şirzad, qanım az deyil, burada böyük bir problem yoxdur ki. Şokoladdan zaten yiyeceğim, qanım artacak. Narahat olma. Şokolad? Hə. Ay Nazilə, ay sənə qurban, sənin şokoladına qurban olum mən. Gör nə deyirəm, sən bu nəslin gözüsən. Sən bu nəslin dirəyisən, ne dirəyi? Mənə bak, şokoladla dirək saxlamaq olar. Şokoladla nəsli saxlamaq olar. Mən niyə öldürsən ay Nazilə, niyə öldürsən mən? Ay Şirzad, bəs də şüvənliyə elədin, hər şey şişirdirsən, bəs dediyan da. Pulla qan bankı yoxdur. Oradan qan alıp vurduracağım. Gör necə qanım artacak. Narahat olma sən. Məni öldürür bu ev. Məni öldürür. Məni dəlil edir. Ay Nazlı sənə qurban. Yenə ala. Yenə ala. Biz niyə qan alırıq, hə? O yedizdirib şişirdiyin qardaşların var ya, broiler toğları kimi. Broiler toğları. Biz onlardan niyə qan almırıq? Niyə onlar sənə qan vermirlər? Hamısından maşallah elə yedizdirmişsən ki, yanaqlarından qan damır. Yanaqların horuz tipi kimi qıpqırmızıdır. Tüklərin birin tərpət, oradan qan fışqıracaq. Gəlsinlər, bazara qan versinlər də. Hansı günə lazımdır, hə? Aşağı Şirzad, onlar bizə qan verəndir. Bilmirsən, tanımırsan bunları sən. Yaxşı sən alın. Yo, mən onları tanıyıram. Sən tanımırsan. Onlar qan verməyəcək. Nazilə, sən dur qıraqda. Şirzad onlardan qan alacaq. Narahat olun. Durdan. Ona? Ha? Onların qanının hemoqlobini Nazilə qaldırmayıb. Nazilə də saracaq. Narahat olun. Benim evimi yıkatsan sen, sen beni yetim koyarsan, yetim koyarsan beni. Ana, bu Bakir ara gitti, başa düşmedim ben. Ha? Çöreği yememiş, çıkıp gitmezdi ya. Yadında değil. Arvada acıq eləyib gedəndə çörək yirdi ya. Hmm. Dedim ona ged onu getir gəl ayıbdır. Dedi yox ey papa mən çörək yiyirəm. O süfrəni qoyub getməzdi. Allah xeyrə calasın. Hara getdi bilmirəm. Özdə məndən eşitmiş olmayın. Telefonda da kimlə danışırsa yaman qışqıra-qışqıra danışırdılar onun üstünə. Bakir üstünə qışqırırdılar da. Bəlkə onun üstünə onun qazandığı hörmətdir. O tam onun üstünə qışqırır. Evəcə bizə elə şeşələnir o. Bilirəm oğlum. Ay Zakir, elə yox he, elə qışqırır ki, səsə elə tonla gəlir ki, sən heç atan sizin üstünüzü elə qışqırmayın. Düz deyir də, düz deyir.
Mən haçan qışqırdım üstünüzə? Anon rəhmətliyi, bax o şəkili oradadır, otaqdadır. Eşidirsə, qoy eşitsin bizi. Gəlirdim işdən, yorğun arğın. Hələ ki, danlamaq istəyirdim sizi, gəlib diyanırdı gözümün qabağında. Deyirdi ki, Nikolay, qurban olum, sənə deymə yine onlara. Deymə xətirlərinə. Mən də deymirdim. Bax, xətirinizə deymədiyimə görə, indi görürsünüz, biri yüz bir köktəsiniz, biri yüz də o köktə. Baba, mən nə olub? Mən nə olub, baba? Sakit. Demişdim indi nə olub. Ay, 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 adam, adam, beni bulur ya. Ala, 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 ala. Haki, ne oldu bana sana? Evden çıkanda nida işaretiydin. Suval işareti olup gelmişsin ki. Kim seni salıp bu halala? Taş, taş, gel lan, taş, taş, gel. Ay, başı, ne oldu? Başı. Adam, adam, beni bulur. Haki, haki, kurma. Ay, başın tut. Ha, başım tut. Kurma, sen de oradan da ölen günüdür. Ana, ne oldu sana? Kes kızım, kes, kes. Salam müəllimə, salam. Necəsiniz? Sağ olun. Yaxşı olun, yaxşı olun, yaxşı olun. Aycım. Ata, deyiləm, anama təcili qan lazımsa, gedeyim mən verim də. Ay qızım, narahat olmayı, sən, sən yox, balaca yürəyə mən qurban olun, atan qurban olsun. Narahat olmayı, qanda problem yoxdur. Mənim bu söhbətdə, bu söhbətdə davam ayrı davadır. Qana qaçır, atan qanına gəlir, buna bu. Yəni deyirəm ki, mənim üzərimə nə düşürsə, mən eləməyə hazıram. Mənim ağlı balam, sənin bu dəqiqə üzərimə düşən, dəstələ fikir vermək, yaxşı hazırlaşmaq və bizim arzumuzda olan liseyə var, o liseyə qəbul olmağındır. Sənə bu eduqratiyə mən nə yazmışam ki? Buradan yüksək bandan qəbul gözləyirəm. Başqa yox. Yaxşı mənim balam. Get ağlı balam, get. Get dərsən. Şirzad müəllim, nə məsələdir? Nə olub? Nə məsələdir? Nə olub? Bu da mənim üçün bir bəfət idi. Sonra danışayım, uzun söhbətdir. Sonra söhbət eləyərik. Sonra söhbəti var da bir ucundan qulağından deyin, nə olar? Ucundan deyəndə ki, elə demir o 90 var söhbəti siz kursunuzda da bilirsiniz. Mənim arzum vardı. Oğlan, balaca. Balaca şiri, hə. Dedim elə o hamiləlik dövrünə yaxın, aha, arzuma çatım da məndə bir nazəni bir yoxlatdırın, check-up elətdirək. Neyse, apardım check-up'a, həkim evimi yıxmadım, dedi ki, nazənin qanı çox aşağıdır. Bu dəqiqə nazənin analıq məzunə çıxmağa icazəsi yoxdur, icazə verənmərəm. Necə olur axı, Nazilə xanım özünə çox yaxşı baxır, yeməyi içməyə hamısı yerində idi. Yəni, yemək içməyə dörə ay müəllimə, onun elə qardaşları var ki, qardaş ağzını buradan da əmə olsa gəlir. Daraşıblar bu yazığın canına gələk. Hərəsi bir tərəfdən qan sorum. Qan qalar insanda. Yox. Bax, danışıram, əsəbləşirəm. Bu dəqiqədə gedirəm, bu dəqiqə. Uşağı qoydum kursa. Bu dəqiqədə gedirəm onun qardaşdan qan almağa. Bax, qanlanacam ona. Xahiş edirəm, mənə də xəbər verin, yaxşı. Xəbər nədir? Sizə WhatsApp-dan səsli mesaj atacam. Bir 5 dəqiqəlik. Rahat. Hə, mahnıyə qulasın, ot Şirzada qulaq. Yaxşı. Yaxşı müəllimə. Salamat qal. Getdim. Ada. Dok gelədi, dok gelədi. Anon rəhmətliyin doğrudan da ölən günüdür. Daş başınızı olmasın. Hürməyən itə daş atmazlar. Ana neynəmsən ki bunlara səni bu hala salıblar? Hay sifətün yansın sənin elə. Hay heç də məhliyə düşdüm gördüm oğlanlar dayanıb. Hə. Dedim görüşümdə ayıbdır. Əlimiz atdım bir görüşməyə gördüm sifət fərəsə gəlir. Elə bildim öpməyə gəlir. Mən də elə dodağımı uzatdım gördüm nə bilmə bu təpiymiş. Dok gelədi. Bəs dilin diri diri yeyir deyə bilsin, sən nətər onlara heç nə deyənmədin? Onlar söz başa düşədilər, sən elə döyürdülər, elə bir kətdə o cəmatın qoyunu boğan canavar var, elə boğurdular, hərəsi bir yerə dartırdı, yaxşı ortadan bölünmədim, ata daqq elədi. Ay xurma, ay xurma, sən ölən günüdür, daqq eləyib bunu təpəsi, görməyəsən səni, görünə günə qaldı bu yeri. İşitmədi, mən də gələndə çağırdım, işitmədi. Hə? İşitmədi, işitmədi. Kim eşitmədi? Ana. Ayaq sənə, baba, ayaq sənə görsən, nə gün sayaqlayır da, nə gündədir bu?
Sərf eləyir də bunun hamısına bir dəfə yalandı da vallahi. Yaraşlı. Aydan bacı, salam, sənə qurub olun, nə yapış səni gördüm. Deyirəm ki, Aydan, sənə bir işim düşübə. Nə də olsa sən atavın gülmə şəkər balası olmasan da, yağ böyrək içində böyümsən. Sənin mütləq ki, qanın yaxşıdır. Qan verib donor ola bilərsən. Aşırda tez sözdür sən dedin, əlbəttə ki, oluram, lob canını da alaram, nə lazımdır denən eləyək. Yürəyim sənin, səni verənə şükür. Deyirəm, Aydan, bir həkmə getmişdi yaxın. Dünya yıxıldı başıma. Həkim Nazirə qayıtdı ki, sənin qanın azdır, təcili Nazirə qan tapmaq lazımdır. İnan bilmirəm, səni də Allah getirdi. Gedək Nazirə biraz qan verək də nə olar? Nazirəyə lazımdır. Ay Şirzad, sən Allah, sən deyiləm mənə, mən deyiləm sənsə, bir dənə mənə bax, cəmat məni Aydan deyib çağırmır, suşi çubuğu deyib çağırmır. Məndə qan nə gəzir, ay Şirzad, kefdən danışırsan, ey sən. Aydan bacı, nə olar, heç olmasa səhifəndə elan ver ki, təcili qan lazımdır, nə olar ki? Ay Şirzad, niyə elan vermirəm? Laf canını da alaram, qan da verərəm, elan da verərəm. Amma belə şeylər paylaşanda səhifəmin statistikası düşür də aşağı. Mən də çörək pulumu oradan qazanıram axı. Neyini maya qurban sənə? Bilməmişdim elə. Qan verəcəm. Qan sizə. Sən səhifən düşür, orada qan düşür, qan. Salam mələküm. Ələk salam, ala. Nə yaxşı, nə yaxşı hamımızı bir yerə tutdum. Mənə bax, dur nəyəqa, durun gedək, evim yıxılıb, evim yıxılıb. Nazirə qan lazım, durun gedək, donor kimi qan verin Nazirəyə. Durun da. Aşırzad, o maçellalar gözündən gəlsin sənin. Bada hər dəfə bura gəlirsən, bet xəbərlərlə. Haçan gəlirsən bura, şad xəbərlə, aylı o xəbər. Hara lazımdır, gedək, mən qan verim də, o nə deməkdir? Göt papan get. Nikolayta, sənə qurba olum Nazirədən sonra. Sən dur Sən bu uşaqlara həyat verən, can verən insansan, sənə ait dör. Qoy bu Hüseynova bacaya düşsün qabağıma, ha, durun mənə. Nazirə qan lazım, başa düşmüşsün. Düşün qabağıma, getdi qan verməyə. Abi dəyəm, mənim başıma qan qurvandır. Get o məhlədə deyək, binanın qabağında. Asfaltı üstən nə qədər qanını töküb, get nə qədər istəm, götürəm sənə. Şirzad, daq gelədi. Əbun sifətinə bax. Sən... Adam bile çırpar ha. Ay, nə var diyorsun? Nə tərsin, nə var diyorsun? Özüm, amından bizim uşaqlar yaman yiyir, bizim uşaqlar yaman yiyir. Mənim oğlum, sən mənə bir dənə maşını tapışmışdın, xarici maşın. Dedin, xarici maşın olan kimi mənə xəbər elə. Oldu, ilk elə özüm Bolmarta girdim ki, səni görüm deyir də. Bilək ki, sən də Bolmarta gələnsən, yaxşı edirsən. Qəşək maşındır, qaqa. Xarici maşındır. Nə maşındır? Xarici maşındır. Bir sənə tərdi. Niyanım, o maşın. Sən onu məhlədə sür, məhlədə sür. Dostlar, tanışlar səndən elə bir ünsiyyət qurmaq istəyəcək ki, amının belə maşını varsa deməli imkanı var da, başa düşdün mü? Özündən asılı olmaya görəsən ki, yanında görəndə 3-4 dənə oğlan var, yaxşı bir maşındır. Marağa gəldim, nə maşındır elə? Tofaşdır. Topaş? Topaş yox, tofaş. Tofaş? Tofaşdır, bilsən nətərdə, mama ol, bilsən. Bu tofaş nədir? Ömrü boyu səni yarı yolda qoymaz. Bunun yəsini hələ bir dəfə yarı yolda qoymaz. Deməli, bu tofaş 2 milyon 400 min gedir. Hələ bir dəfə yəsini deyir ki, mən o maşını yolda qoymuz da, yəni elə bir maşında o tofaşlar. 2 milyon? 2 milyon 400. Yəni, məsələn, mən düzəm. Nə deyirsən? O, sənlik deyə o. Tofaş nə vaxtın xarici maşını o? Bax, oğlu, sən elə danışsan ki, tofaş Türkiyəndə, düzdür. Türkiyədə xaricdir. Aha. Şöyədə xarici maşında, bu nətər olur qəqə? Ona qalsa, Seyvət, Niva'da xarici maşında. Oldu. Oldu, sağ ol, amma şey deyəcəm bir gün. Bir gün. Bir gün, bir gün. Öpürəm, öpürəm. Bu Alman mallarında nə maraqlı-maraqlı şeylər var. Ha, utanmırsınız, ha?
Hem Nazlı'nın elədikleri fitil fitil gəlir ev burnunuzdan. Of. Bax, mən sizə deyirəm. Nazlı'nın başından bir tükəsi olsa, o nəsə olsa, iki günə sizi acından qıracam. İkicə günə. Ha, zümrüt kuşuydu qonmuşdu başınıza. Qa deyirdi, yemək verirdi, qu deyirdi, su verirdi. Bəli. Nə pisliyi demişdi. İndi siz ona qanımızı qıymırsınız, aqansızlar, ha? Abi, biz uşağıq, sən bizi qabağıma qoyub gəlinin danlayan qaynanalar kimi danlayırsan. Bakır dediğin işi çıxıb çıxıb da, gedən mən verərəm qanımı. Mənim qanım da, canım da bazıma qurbandır. Sən kimsən, ev apşeşir zat, kimsən sən? Hadi. Zakir. Haycan. Valla hey, elə bir qayda pozdun, qayı saxladı. İndi get. Mən nə dedim ki, bu mən niyə elə çağırdı? Mən nə çağırdı? Ay, məndən olub mən oxşamayanlar. Mən başa bilmirəm. Sənin porsuq qardaşın duradır. Sən niyə qan verməyəsən? Ayda porsuq nə deyirsən mənim qardaşıma? O mənim böyük qardaşımdır. Bizim toyumuzda o sənin belini bağlayırdı. Xeyir duası ilə biz ailə qurmuşuq. Bu uşaq onun xeyir duası ilə olub. Xəbərin var sənin? Porsuq nədir ayda? Sənin o meymun qardaşın var ha Zakir. Bizim toyumuzda hamıya bir yavr elədi ki, götürdü sənin ayaqqabından araq işləyə Zakir. Yaşlar. Meymun kimi o qalıqdan çıxmadı. Sənin xəbərin var. Asta da, sənə dedim mən sözümü. Nə vaxt o gedər qan verər, onda bir balaca sən də gedib verə bilərsən və salam. Görürsən də Nikolay ata. Görürəm amca. Görürsən də. Görürəm. Heyf o Nazlı'nın ürəyindən. Heyf o ürəkdən. Aha gəldi. Deməli, mən götür-qoy elədim. Aha. Aydan yadıma saldı, daha doğrusu. Biz elə bel qan azlığından əziyyət çəkirik ikimiz də. Onun da qan azdı, mənim də qanım azdı. Aha, aha, aha. Qanımı verərəm, yenə deyirəm, ha. Canımı da verərəm, qanımı da. Amma Bakı da verirsə, yarı-yarı elə bel dolduraq da o qan nə qədərdir. Yarı-yarı verə. Da ölüb qalmayım, da yerdə qanım yoxdur mənim, azdı qanım. Hə, toya getmir, ya əllərlə çıxaq. Nə dərsə, qəsən, ha? Apar verdən, Bakı idi, da, ha? Sən nə indi? Hə, utanmırsınız. Ölüb yerə girmirsiniz, ha? Bütün işiniz bacınızdan keçir, Nazilədən keçir. Barmağınız yanan kimi cumursuz üstünə. Nə oldu, ha? O maşının işığı yanar, qırmızı işığı ya, benzinin işığı ya, bax da, bax boşalar, o cür qırmızı işıq kimi yanıb baxırsınız üzümə. Xeyr olsun, ha? Ölün yerə girin də. Mənə baxın, 4 saat sizə vaxt verirəm. 4 saat, ya 4 saata qərara gəlib, gəlib Nazilə qan verirsiniz, ya da özüm gələcəm. O maşın bakımdan ki, şlanla benzin çəkirsiniz ha. Bax, sizin elə qanınızı soğurub çəkəcəm. Bax, mən sizə dedim, heç düz, Nazlı'nın elə deyilə burnunuzdan gəlsin. Dark, Şirzə. Nikolay ata. Ca. Maçello. Bu nə münasibətdir, bu nədir belə? Utanmırsınız. Paxlavaya bax, paxlavaya bax. Eşe. Seyfəddin, ana nə yaxşı səni gördüm. Vay, vay, vay. Seyfəddin, oğluma bir şey girin. Hə, nə girir? İstəyirəm o obyekti, elə pulsuz da olsa verin birinə qoy işlətsin. O xata bala məndən uzaq olsun. Yoxsa hər dəfə məni tirkoliyirsən, mən də bir yana ziyana gedirəm. Tirkoliyirsən, ziyana gedirəm. Yox, mamam, sən belə edəcək. O restoran yedim, işləyən restorandı, işləyən obyektdir. Postur nə işləyər, onu tapan məmişik biz. Amma onu axtarı tapacaq. Onu axtarı tapacaq. Bəlkə belə bir şey niyə, heç deməli. Nə? Oran, toyuq düzə yemi vuraq. Yoxsa vurmuşuq, vurduq orada, vurduq, vurduq. Deyəsə orada 700 ziyan elədi. Onu mamma olur, gəl belə eləyək, gəl belə eləyək. Nə sən, nə, nə, bir dənə yoxlayaq onu. Bir dənə yoxlayaq onu. Nə, nə? Bu dəqiqə, bilsən, camat qədrin bilir, deyib sən sağlam istəyir ki, sağlam yaşasın. Ona görə də bizən təbii məhsullara cəmaat qaçır. Bio məhsullar, bio. Bio deyə nə? Ha? Bio. Mio. Mio yox, mio. Mio onu bir şey edir. Bio. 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 Cəmaat bir dəqiqə bio məhsullara qaçır. Bio məhsullar nədir? Təbii də bildin, təbii. Hələ. Mən deyirəm ki, o restoran ləğv elə, qazı peçiz adı ver geçsin.
Vur ora biyo məhsullar, xiyarından, bananından, pomidorundan, göyündən, göğərtisindən. Görə nə olur? Gör, ondan nə taralı verilir da. Çox sağ ol. Mənim oğluma batdı. Seybətli, Seybətli, mən getdim, mən qaçdım. Amma bax, yenə deyirəm, ha. Demirəm ki, nə taralı verilir olaya. Deyirəm, görək, nə taralı verilir olaya. Biyo. Tamamdır. On yolda dirəm. Biyo. On yolda dirəm. Mənim oğlu... Deməli, səndən paxlava vermə, iki cürəm. Həm ev üçün, həm şey üçün. Düz qoş, deyəyim sənə. Ay Şirzad, verdin pataları kimyəvi təmizləməyə? Nə ehtiyac var kimyəvi təmizləməyə? Predonu, həm rəngli, həm də ağ patalar üçün paraşokum. Əldə də var, axtamaqda da var. Ağardıcı, ləkə çıxarda, nə bilim, qap şampu. Ay Nazlı. Hə. Buna bax. Nədir o? Buna bax. Nədir o? Uşaq bezi. Ay Şirzad, kariyera, kariyera. Şirzad. Sən də bolmaqdan bazarlıq edirsən. Bakıda ən full meyvələr burada. Qiymətlər nətərdir? O, qiymətlər çox sərfəli. Xidməti yüksək, məhsulların da keyfiyyəti sıl ola bilməz. Qardaşın qardaşı eləmədir, olmaq müştərilərini eləyir. Getir, getir. Hədi burdan, hədi burdan, hə. Cəbəlli tarix komandası olanda nə olar, hə? Vur sən də sevin, biz də sevinək də, hə? Sən yenə futbola baxırsan? As bir dənə Belgit. Tam ziyansız tərkibində vitaminlər də var. Asılıq yaratmır, deyirəm, asılıq. Heç bir şey yaratmır, heç qlukozadır. Neyinirsən? Əli bunun əlindən, qutardı. Ay, papa, gedirsən, gedirsən. Şahdağ Qubat Ruskavets sanatoriyası. Xüsusi müalicəvi vannalar, xüsusi duz otağı, şabalıt vannaları, fizioterapiya, oturaq duş, fitoçaylar, parafin, türk hamamı, spa, gündə 3 dəfə yemək. Başqa nəsə istəyim var? Az istəyim odur ki, çəmədanı getir yenə, gedim ora. Anam, razılaş, mən gedim bacıma qan verim. Aydan, vəziyyəti pisdir. Zakir, mən başa düşə bilmirəm. Sənin bacın sənə nə vaxt bacılıq eləyib? Nə bacı-bacısı dağılım sənə? Ay, Zakir, bəlkə aldıver Rolls-Royce alıb qoyub. Bəlkə mənim xəbərim yoxdur, şu fəlandan bizə bax. Tehtirib mənim xəbərim yox. Hanı cibimi görmürəm? Hanı bastığı dollarlar, paçqa-paçqa, hanı? Bacılıq eləyib, nə eləyib sənə? Aydan, bu işlətdiyin cümlədəki səhvləri özün eşidə bilirsən. Aydan, hansı kitabda yazılıb ki, bacı qardaş üçün bunları eləməlidir. Harada yazılıb, mən bilmirəm onu. Zakir, bəs hansı kitabda yazılıb ki, qardaş bacı üçün qan verməlidir, hə? Zakir, bəs mənim bacıma qan lazım olanda sən vermirdin, yadında axırda əri məcbur oldu, verdi. Əri verməliydi də. Verməyəcəksən, dedim. Verəcəm, mən buna qeyrətim dözmür. Verməyəcəksən. Qanımı verəcəm, başa düşmür. Verəcəksən. Verməyəcəm. Aysa. Verəcəm. Kəs. Aydan, mən qan verəcəm bazıma. Qurban olmur, azılaş, mən gedim bazıma qan verim, Aydan. Verməyəcəksən, dedim. Vay, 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 vay. Adam bunların söz söhbətinə qulaq asanda heç evlənmək istəmir. Aydan, mən qan verəcəm. Uff. Verməyəcəksən, dedim. Salam, maestro. Hello, Angelika xanım. Sit down, please. Angelika xanım. Nə gözəl ətriniz var, Angelika xanım. Sizə bir söz deyim. O ətri vurun. Şəhərin istənilən yerində gizlənin. Gözlərimi bağlayıb, iynə-iynə gəlib taparam sizi. Maestro. Yes. Nazilə, ay Naz. Gəldim, ürəyim, gəldim. Nə edirsən sənə qurban olun? Ay Şirzad,
Danışdığın həkimlə. Özümü pis yerim, heç yaxşı hiss eləmirəm. Başım elə fırlanır, elə bil bulvarda karuseldəyəm. Sən o fırlanan başıma mən qurban olurum, ay Nazilə. Nə oldu sənə, nəfis kəsdi səni. Narahat olma Nazilə, qan tapmışam. Daha doğrusu getdim Nikolay atacılə. Bax, qardaşları yırdım hamısını bir yerə. Dedim ki, mənə qulaq asın. İçi siz qarışıq, elə içi mən qarışıq. Bu nəfsi kişiyləyən bir adamın, Nazilə xanımın qana ehtiyacı var. Dedim. Siz də durun, gedin. Qan verin, öz kişinizi ona sübut edin. Ay Allah, dedin hə? Ay Allah, qardaşlarım da qaça-qaça getdilər xəstəxanaya. Hansı xəstəxanadadılar? Gedik. Hə, Nazilə, inanasın. Saxlaya bilmədimi? Elə ağzında söz qutaran kimi hamısı qaçdılar. Mənə qoyma da istəyən bana. Gör necə mənə istəyirlər, qardaşlarım. Qurban olaram, ey olaram. Ay Nazilə, niyə belə sadəl öfsən sən, hə? Məni niyə öldürsən? Sən inanasın, heç yerindən tərpənmədilər. Türkləri tərpənmədilər. Hə, üçsə xorla qayıtlar ki, sən bizə biraz vaxt ver, biraz ağır söhbətdir, biz biraz fikirləşək. Görürsən, Nazilə. Amma sən nə edirdin? Aynı axı gələn kimi şirkətdə işçilərin maaşını vermirdin. Amma bunların paketini düzəldib, mənə dedim ki, şirkət apar çatdır. Apar çatdır, birdən ciblərində pul olmaz. Yenə mənim öz ağlım, yenə mənim öz ağlım. Mən yaxşı ki, olan paketlərin 5-6 gün geliştirirdim. Süründürdüm onlara, get gələ sağırdım, get gələ. Bax, bu da bunlar. Bu nədir? Bu cür bacıya, qan nədir? Adam bacıya başın qurban verər. Amma bunlar qana hərəf çəkir. Mənə qalan sən olacaqsən. Eyş, Nazilə. Maestro, mənə qarşı olan hissləriniz ciddidirmi? Anjelika xanım, mənim fikrim sizə ciddi olmasa, mən bu qədər pul xərcləyərəm. Başa düşmədim. Xərcləməlisiniz də, o. Siz xərcləməsəniz, başqalar xərcləyəcəklər. Mənə o qədər istəyən var ki. Başqaları kimdir, Anjelika xanım? Çox xahiş edirəm, belə danışmayın. Başqaları. Keçin əsas məsələyə. Qaraçı maestr, əgər sizinkilər bizə elçi gələrlərsə, bizim evimizdə lustranı dəyişmək lazımdır. Salam beni. Yəni ki, bizə təzə lustra almaq lazımdır, maestro. Bəli. Mənlə bilirdimi, söhbət hərrəni fırlanıb, gəlib bu məsələyə çıxacaq, Anjelika xanım. Siz belə eləyin. Siz, Anjelika xanım, o lüstrin şəkilini mənə atın WhatsApp-da zəhmət olmasa. Sədərəkdə mənim dostum var, Bəhmən. Həm də o ucuz lüstrlər satır. 15 manatdan 35 manata qədər bahalı lüstrlər var onda. Maestro, qoy sədərə, qoy Bəhman. Mən bəyəndiyim lüstr 3000 manatdır. O. Nə qədər? 3000 manat. 3000 manatlıq. Anjelika xanım, 3000 manatlıq lüstranı neynirsiniz ki? Şadlıq evində asasınız. Bir də lan bu çıxasın da evdə. Bir ata kimi, get onun üzündən öp uşağım. Gedirəm boşanma ərzəsi verməyə. Boşanandan sonra da maksimum həftədə bir dəfə görərsən ya yox. Eşdin məni, dur tez ol. Bəsdir də, yenə travel bloggerlər kimi çamadanın hazırdı o dəqiqə. Nətər olur, bunu sən nətər yığırsan bu qədər sürətlə? Xara geyirsən, mən buradayım. Zakir, sən durursan gelsən bacıma qan verməyə, mənə gedirəm boşanma ərzəsi verməyə. Mən sözümə hörmət olunmayan yerdə mən bir saniyə belə qala bilməyəm, boş üçdün? Aydan, getdim mən. Mən getmişəm, ruhumdur, getməmişəm. Buradayım da, görsən yanındayım. Bax, heç yerə gəl, hara getdim mən, buradayım da. Zakir, sənin damarında axan qanından bir qram belə əksi olsa, özünü subay bil. Bəxin, bacıma qan verin. Maestro, bir dənə baxın, görün, necə də gözəl lüstradır. Düz 130 lampıçqadan ibarət lüstradır. Bildimi, Anjelika xanım, bu 130 dənə lampanı neyini istəyəm? İnqibatırdı, mən düzə çıxardacaq orada. Maestro, zəttu, bizim evimiz çox işıqlı olacaq. Bildimi, Anjelika xanım, başa düşürəm, ev işıqlı olmalıdır. Daha 130 dənə lampa yoxdur. Mənim qazandıqlarım hamısı lampaya gedəcək. Mən hər gün evdən çıxıb çörək almağa gedəndə bir 7-8 də gələ lampa alam. Belə fırlayım, bəlkə birini bəyəndiyim.
Salam Melekçi müəllimə. Salam Melekçi. Salam Şirzad müəllim. Necə oldu? Nazilə xanımın qardaşlarından kim qan verdi? Kim verdi? Hə. Heç biri. Heç biri. Kim verəcək? Kim verəcək? Mən həmişə demişəm də, bilirsən müəllimə, həmişə demişəm. Nazənin qardaşlarına elədiyin yaxşılıq var ha. Onu itə elə. O it ən azından səhərsi gün çaqqal çıxar üstə hücum eləyəndə ən azından hüpürəcək. Bunlar heç yerindən tərpənməz ki. Şirzad müəllim, lazımdırsa mən qan verə bilərəm ha Nazilə xanıma. Buna bax, buna bax. Özüm kəndən görmədim istiliyi, gəldim Eduqratada müəllimədən gördüm. Çox sağ olun. Narahat olmayın müəllimə. Yəni, qan verəcək adamlarım çoxdur. Yəni, mən bax qardaşım, qardaşım arvadları özlərini öldürür. Özlərini öldürür ki, bu dəqiqə Nazilə qan versinlər. Onu da mən qoymuram. Mən qoymuram. Niyə ki? Mən niyə ki? Mən o qana bələdəm. O qan xarab qandır. O qan xarab qandır. O qan ki, gəlir üçün Naziləyə. Vəssalam, Nazilə mən oğlan Tom Ceri kimi. Niyə? Qırıq bir-birimizi. O qan xarab qandır. Bir dəfə burun əməliyyatına heç yanmazmaz. Qan lazım oldu, qardaşımdan götürdü o qanı. Biz səhərsi gün düz bir həftə Nazənin birimizi qırmışıq. Dalaşmışıq. Qan xarabdır, xarab qandır. Bu qan xarab qan. Aa, Şirzad müəllim, necə oldu ki, dalaşdınız? Ha, necə deyəndə ki, xəstəxananın ortasında Nazə mənlə dirəkdi ki, məni keçir adi palataya. Dedim ki, ay Nazə, adi palata niyə? Sən oturmasan VIP-də. Dedi, yox, adiyə keçir. VIP, adi, VIP, adi, qırdıq birimizi. Baxdım ki, orta bir şey yoxdur. Qan, bax o xarab qan öz sözün deyil. Məsələn, mən də baxıram ki, sizinlə hər şey danışıram. Mən də evdə sir qoymadınız siz məndən. Hər şey sizə danışıram, mən ay xanım. Nə olacaq ki, danışın da? Burada nə var ki? Yox, yox, burada yox. Hər şey danışan mənim. Məryəm harda qaldı? Ay Məryəm, Məryəm. Sınav imtihanıdır. Biraz gözləyin, indi çıxacaq. Hə, bu gün sınağı var. Hə, yaxşı. Deyirəm, bəlkə başqa nəsə qaldı, danışasınız. Danışım da. Bir gün gəlmişik, cavan vaxtı. Məryəm yoxdur hələ. Meşədə gəzirik. Mən dedim ki, ay Şirzad, mən qaçım, sən mənə tut. Dan gələdi ya. Hello. Hə? Hello. Excuse me. Olar, bay Anjelika xanım gəlib axı. Nəyə gəlib? Qazdamağa gəlib. Qazdamağa düz deyir, düz sözə nə deyəsən? Qağayrasan. Mənə bax, sənin niyə qanun qaradı? Qap qarasan. Ey, nə meysən, mən bana verə məni qanı qara doğusdan. Yox, o heç, o qanı qara doğumu bildim. Hə. Bu nəsə, bu başqa qan qaraçılıqdır. Nə meysən, bir nəfərə futboşdurdum. Hə. Gəldi, məhlədə tutdu məni. Aha. 6 ildir vermirdim. Aha. Hə, tutdu, elə dedim, dördündə gözlə. Hə. Gözləmədi. Bu da bunun əsəri. Ay, atı onu. Ağzı burnumu partlatdı. Dan gələmişsin. Deyirəm, ağlama, kövrəlmə. Deyirəm ki, necə bu qanacaqsız, qabiliyyətsiz adamlar var da? 6 il gözləmişsən, qardaş. 4 ildə gözləsin, partlayarsan. Fikir ver. Əsas başqa şeyə görə qanım qaraldı. Niyə? Ağzı burnumu partladım, bax, bütün qan itirmişəm. Hə. İndi başıma qan lazımdır, qan verəm belə. Do you did? Nə deyir? Denə sən öl. Niyə özün elə əzab verirsən? Denə sən öl da. Yo, do you did deyən? Do you did? Gəlsin, bana evin başını görə də görə dəyişdim, vuranı elədim. Balabəy xalq təbabəti malları. Görə necə işləyər də, satarar, satılmaz, nə bilim, görə nə qazanır idi. Görə də görə. Əleydər, gəlirəm Beşdağ bəy balağı görüm. Ana bəy balağı oh! Yağlan, amma nə o qədər keyfi dəhbalı. Balabəy. Nikolaş. Bu nədir da? Nə? Ola, mən sırağa gün burada hamama gəlmişdim. Ha, ha, onu dəyişdim də. Burada hamam alınmadı, ye.
Ha, mən dəyişdim onu. İndi eləmişəm xalq təbəbəti, malları satışı. Ada gəlmişəm, biz burada paltallarım qalmışdı. Ulan dalsıca gəlmişəm. Dedim da özgə yerdə ölsə hər yerində itibat olmaz da. Əşi görürsən ki dəyişmişəm də onu da. Nöş dəyişdin axı? Ada hamam alınmadı da. Ada necə alınmadı? Ha. Səni Allah sağlasın. Ha. Mən bura gələndə adam əlində girə bilmirdim burada. Orada oturma, burada oturma yer yox idi oturmağa. Ha Nikolay ki, o açılış günü idi. Elan eləmişdim klient tutmaq üçün. İlk günü, açılış günü hamam pulsuz idi. Ona görə tökülüb gəlmişdilər. İkinci günü gəldim, sevinə-sevinə qapıları taybatay açdım, dedim indi klient gələr. Ha. Gözlədim, abed oldu, abedə qədər heç it də girmədi içəri. Ona görə də əsəbləşdim, hamamı bağladım. O hamamla mənə bilirsən nə qaldı? Nə qalıb? 50 nəfərin kürəyinə kisə çəkməyim qaldı. Əllərim, qollarım indiyə qədər də ağrıyır. Ha, ona görə də qutardım hamamla, dəyişdim, elədim buranı Balabəy xalq təbabəti mallarının satışı. O da biz mənim paltarlarım vardadır. Hə, paltarım burdadır da, içəridədir, verərəm də. Qulaq as, bu təbabət malları nədir? Bax, bütün nə dərd var, hamısının çarəsi xalq təbabətindədir. Nə danışırsan? Bəli. Bax, hansını deyim sənə? Deyən görək, Beybala. Bax, şəkərin dərmanı. Ala, Beybala, deyən görək. Beybala nədir? Balabəy. Ala, Balabəy. Ha. Bu nazilə qızım biraz nasazdır, qanı çatmır. Nə? Səndə nə dərman var onun üçün? Kömək elə mənə də. Qan azlığıdır. Qan, ölənlər rəhmətliyidir. Hə, də məndə, Nə danışırsan? Hə, də bax, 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 bu otu görürsən, bax, bu otu görürsən. Bax, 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 buyla, bununla. Bəli. Bax, bunu. Bax, bunu ikisini qarışdırırsan. Aha. Qarışdırırsan, deməli, dəmləyirsən səhər yeməkdən yarım saat qabaq, bir də axşam yeməkdən yarım saat qabaq, verirsən onu içir. Bir həftəyə olur bax belə. Bunların ikisini qarışdırmaq lazımdır. Bax, o ikisini qarışdırırsan. Şeydi, Beybala, əla. Təzə açmısan da dükkanı. Ha, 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 ha. Allah xeyri ver. Görək də. Təzə açanda nə eləyirlər? Birinci gələn qonağa pay verirlər də bunu. Mənə ver, mən gedeyim. Elə şey yox. Gəldim qızı gəlib həll eləyər idi. Elə şey yoxdur, Nikolay kişi. O hamam mənə böyük dərs verir. İndi nə satıram, hamısını pulunu alıram. Pulunu. Başa düşdüm də. Aparım qızı bir qanını yetizdirim qabağa gəlsin. Sonra səninlə pulu həll eləyər idi. Yox, yox, yox. Pulunu ver. Malıvı apar. Bir həftədən sonra gəlib hələ Balabəyə bir şirinliyi də verərsən ki, hər şey əladır. Ha, yaxşı. Nə qədər eləyir? Gördün ay nazilə, gördün. Hərəsi məndən möhlət istəmişdi, vaxt istəmişdi. Heç bir gəlmədi, nə qardaşın, nə də əmin oğlu. Gördün. Amma sən, sən ürəyvə bax, heç yadından çıxmaz. Bir dəfə Bakirin elə-belə burnu axırdı. Sən onu həyəcanlanıb İstanbula çekaba göndərdin. Necə beş geçsin, bir tam müayənə olsun, görək nəyi var, nəyi yox. Səsimi attım başıma, qoymadım. Apardım onu bağda, yarım balon o zoğalla sağaltdım onu. Bu da sənə verilən gözəl cavab. Yaxşı da, Şirzad, yaxşı da. Neyinimi yola verirəm də bunları da. Görsən, canım ağrıyır, başlama yenə deyinməyə. Birimiz od olanda birimiz su olmalıyıq, neyinəməliyik? Ay, sənə qurban olum, mən də razıyam. Niyə hər dəfə su mənə olunam? Qoy bir dəfə su olan olsun da. Ay, su olmaqdan yosun basıb mənə xəbərim var. Salam mələkəm. Hello. Əmi qızı, hello. Əmi qızı, əmi qızı. Eşitdim sənə təcili qan lazımdır. Hə. Qanım qurbandır sənə balonla. Görsən, görsən bu ürəyini, beyrək ürəyini görsən. Ay Allah, başqa deyə bu yer. Beyrək. Bəli. Beyrək, həqiqətən də gör nə deyirəm. Mən sənin haqqına yanılmışam. Yəni sənin uzun müddət Amerikada yaşamağın, bax bu nəsildən, bu qardaşlardan uzaq durmağın sənə çox müsbət təsir götürür. Çox. Çox sağ ol. Mən səni haqqına yanılmışam, beyrək. Məni bağışla. Şirzad müəllim. Sən həqiqətən də kişi adam tanımış. Şirzad müəllim, şəxsim haqqında dediyiniz sözlərə görə sən küyü verim aç. Əmi qızı, nə qədər qan lazımdır problem yoxdur. Buna bax. İstəyirsən qolumu burdan kəsim, İran. Bütöv qolumu verim. Hal olsun sənə beyrək. Çox sağ ol. Beyrək sənə hal olsun. Çox məni bağışla beyrək. Beyrək, məni bağışla. Mənə bax, müəllim, üzr istəyirəm.
Bir mənə bir təxmini qarşılığında bir 3000 manat verə bilərsiniz? Satırsan qanı? No, nə satmaq? Siz bilirsiniz ki, müəllim, ümumiyyətlə dərmanı pulsuz verməzlər. Bu qan da dərman kimi bir şeydir də. Bir də ki, mənə pulsuz qan vermək düşmür. Bir 3000, varsa lap bir 50 manat üstündə artıq verin taksi pulumda. Tanırsan deyilə. Görürsən, Nazilə, bunlar düzələn döyürür. Bir dəqiqə döyürüm, mən bunun haqda xoş söz demişəm. Mənə bax, bas bayra. Bayra bas, siz düzələn döyürsün, bayra bas. Üzür istirəm, ay qardaş, taksi çağıra bilərsiniz. Necə? Necə, necə? Mən metro ilə gedim bu qədə yolu. Hə, bana qırtış qadar. Çox son. Deş. Əmi qızı, ədiyalı ver, axşam axar. Ayar bas bayra. O çisifət deyə bunlar. Xeyri yoxdur bana, Nazilə. Bir də tanı, bunları tanı. Sənə qurbum, sən mənim evimi yıxan səni. Dur yavaş-yavaş, gedək qan bankından, qanımızı götürək. Sənə qan vırdıraq, bunlara möhtəc olmayaq, ay nazı, sənə qurbum. Dur, Şizad, dur, dur, sənə qurbum, dur. Bu dəqiqə onun analıq məzunə çıxmağa ixtiyarı yoxdur, icazəsi yoxdur. Qan aşağıdır. Axı, necə? Yaxşı yiyir, yaxşı yatır, yaxşı içir. Bu necə oldu qan aşağı? İçir, can da öyle, o. O mənə dedi, mi? Təbii məhsullara cəmat qaçır. Bio məhsullar, bio. Bio deyilə? Mio. Bio. Tamamdır. 10 yolda dirə. Bio. 10 yolda dirə. Mama oğlu. Deməli, səndən paxlava vermə, iki cürə. Həm ev üçün, həm şey üçün. Düz qoş deyəyim sana. Gözlərimi bağlayıb, iynə-iynə gəlib taparam sizi. Maestro. Yes. Cüquran anca olsun. Axırın Zəfər bir ata kimi öp uşağının əlizindən, üzündən eşdin. Bir də gedirin. Əlizindən, üzündən. Əlizindən, üzündən, üzündən, əlizindən, tez ol. Bildi mi, Anjelika xanım, bu 130 dənə lampanı neyini istəyəm? İnqibatır, mən düzə çıxardacaq orada. Maestro Zetto... Ne? Reddol? Maestro Zettol. Maestro orada. Gelin. Her şeyi size danışıram hemen Ayk Hanım. Ne olacak ki danışın da? Burada ne var ki? Yok yok, bu da yok. Her şeyi danışan bana. Meryem harada kaldı. Ay Meryem, Meryem. Sınav imtihanıdır. Biraz gözlüğün indi çıkacak. Bir 5 dakika. Sınavda da bilmem. Evet. Danışın da. Başka ne var ne yok? Görürsən, Nazilə, bunlar düzələn döyürür. Bayaqdan bir dəqiqə döyürür, mən bunun haqda xoş söz demişəm. Heç qoydu ki, mənə bax, bas bayraq. Bas bayraq! Ay qardaş, bu nə köpüttüqdür? Necə? Necə, necə? Dirəm, bu nə köpüttüqdür? Əlim girdi bunun. Dur sənə qurbam, sən mənim evimi yıxasan, dur, dur, uzanma. Gedək bank... Sponsorlar: Predo uşaq bezləri, Walmart supermarketləri, Berg glukoza. Sponsor: Şahtağ Quba, Truskavets təqdim etdi.